Kupçalı Heydər Əliyev Parkının yanında. 1 kvadratı 925 manata təmirli mənzil. Bax deyirəm, Kupçalı Heydər Əliyev Parkının yanında 1 kvadratı 925 manata super təmirli 3 otaq, zal, studiyo mənzil tapmışam sizlər üçün. Giriş hissəsi qəşəng maraqlıdır. Yerləri isti döşəmədir. Burada hamamı, sanuzeli. Axıra qədər videoya baxın. Axıra qədər baxın. 6 mərtəbəli binanın 6-cı mərtəbəsidir. İndidən deyirəm, gələn şəxs götür qoyun eləsin, gəlsin. Liftsiz binadır. Xahiş edirəm, belə deyim də, ağsaqqallarımız, ağbirçəklərimiz gələn zaman biraz çətinlik çəkəcək bu evə baxmağa. Cavan uşaqlar, cavan ailə, gəlin, baxın, yerində videosunu çəkin, göstərin. Hə, burada yerləşir balaca bir dənə otaq. Xudmani. Xudmani də nə edeyim, valla mən çağırırlar, çək, mən çəkirəm. Burada yerləşir, bu otaq böyük. Həqiqətən, bu otaq qəşəng geniş. Bir dənə geniş otaq. Burada əyrilik var, mansarddır, axırıncı mərtəbə. Amma bir şey də var ki, sənəddə bu mənzil olaraq qeyd olunub. Kupçası da var. Bir dənə geniş zal. Qəşəng burada səliqəli. Zalın baş tərəfində mətbəx. Satış qiyməti 925 manat, 76 kvadrat. 1 kvadratı 925 manata. Xırdalanda Heydər Əliyev Parkın yanında. Gəl, al, sənin də mənzilin olsun. Deyən mənim də Bakıda evim var.